Kur'an-ı Kerimdə ayə var. Allahım, mənim axır anımı xeyirli et. Allah mütəal insanın axırına baxır. Ola bilər sənin bugün 30 yaşın, 40 yaşın, 50, 60 yaşın var. Hələ də tövbə etməmsən, ilahi yola yönəlməmsən. Amma hələ də gec deyil. Bugün sənin üçün fürsət. İndi hal-hazırda əgər bu sözləri eşidib qulaq asırsansa, çalış ginən bir nəticə çıxar. Xalbi qəflətdən oyan, gör ərzişi dünya nədir? Bəsdir qəflətdə qaldın, 50 il, 60 il. Allahın dediği yoldan hərəkət etmədin, amma bu günü özünə fürsət ver, fürsət bil. Tarixdə elələri olub, elə yollardan elə yola dönmüşlər, Allah mütəal onları mükafatlandırmış və gözəl əxlaq sahibləri olmuş.